Bugün elə də kütləvi bişirilməyən fəsəli bir çox bölgələrdə, xüsusilə də kəndlərimizdə ağbirçək nənələrimiz, zəhmətkeş analarımız unutmağa qoymur, qız gəlinləri öyrədirlər. Bizim gəlinlərin bayram qabağı fəsəli yaymağı yadıma düşdü. Səməd Vurğunun qələmə aldığı bu misralardan da məlum olduğu kimi, fəsəli əsasən bayram qabağı bişirilir. Amma təkcə bayramlarda deyil, onu toylarda, eləcə də el şənliklərində hazırlayırlar. Bugün də qərb bölgəsinin bəzi kəndlərində fəsəli evlərin, xüsusən də uşaqların ən sevdiyi şirniyyatlardan sayılır. O saç üstündə ərsəyə gəlir. Hazırlanması isə diqqət və təmkin tələb edir. Fəsəlini köhnə usulla bişiririk. Öncə yoğurub, daha sonra fətir bişiririk. Qohum-qonşular yığışır, hamımız bir yerdə hazırlayırıq deyən uzun illərdir fəsəli bişirən kənd sakini Elmirə Quşçiyeva bildirdi. Fəsəl də yuxuya oxşayan un məlumatıdır. O dadlı şirniyyat sayılan un məlumatıdır ki, onun da özünə məxsus hazırlanma qaydası var. Xəmir yoğurulur, sonra isə kündələr yuxalar halına salınır. Lakin onu yuxadan fərqli edən yağlı olmasıdır. Bir neçə 4-5 yuxa üst-üstə qoyub yağladıqdan sonra yenidən yuxa halına salınır. Nehrə yağı ilə daha dadlı olan fəsəlinin hazırlanmasında yarım kiloqramdan çox yağ sərf olunur. Fəsəli yuxasının bir üzü yağlanır. Sonra yağlı tərəf içəli olmaqla lülələnir. Bu xəmirin bir ucundan tutub içəriyə doğru möhkəm bükürlər. Alınmış bu yağlı xəmiri əl ilə öfkələdikdən sonra oxlovla diametri 15-16 cm ölçüdə yayırlar. Sonra oxlovla deşib içinə yağ qaynayan tavada salıb hər iki tərəfini qızardırlar. Qızarıb bişmiş fəsəlinin üstünə isti-isti şəkər tozu səpərək üst-üstə yığırlar. Fəsəli həm isti, həm soyuq, eləcə də çay, qəhvə və kakao ilə də yeyilir. Quşçuyev və Elmirə Dağ Kesəmən kəndində yaşayırıq. Bu fəsəli adətdə baba adətidir. İndi də davam eləyirik. Ancaq biz ən çox toylarda fətir pişir, onun dalına pişiririk, çay süfrəsi kimi veririk. Biz də ancaq adətən nədir? Biz də hələ də Pusatçada biz yığılırıq, qonu-qonşu birədir, pişiririk. 4-5 qonşu yığılırıq, pişiririk, dalına da fəsəli pişiririk, çay süfrəsi açırıq, içirik. Arxasınca çay süfrəsi açıq içirik. Ən çox biraz sərin sacda pişməlidir. Bir yarım saat vaxt aparır. Yağla pişirir, nəhrə yağından pişir. Yarım kilo nəhrə yağı gedir. 5-6 gündə eləyirik. Pişiririk. Örgədir, örgənsinlər. İndi örgənən örgənir. Biz ancaq hələ ki davam eləyirik.